İşğaldan azad edilən ərazilərin mina və partlamamış mərmilərdən təmizlənməsi prosesi davam edir. Rusiyalı sülhməramlar da çətin relifə malik ərazilərin minalardan təmizləmə prosesində aktiv iştirak edir. Demək olar ki, Xankəndi ətrafı tamamilə təhlükəsiz hala gətirilib. Bəs bu ərazilərə ANAMA sertifikat verirmi, yoxsa onlar sadəcə öz təhlükəsizliyi üçünmü prosesə qoşulub, süjetimizi izləyək. Rusiya sülhməramlı qüvvələrinin mühəndis istehkam bölmələri Xankəndinin şimal ətrafının minalardan təmizlənməsi prosesini başa çatdırır. Rusiya Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, əməliyyatlar zamanı 260 hektar ərazi, 100 kilometrə yaxın yol, 434 yaşayış binası minadan təmizlənib. Bundan əlavə 8,6 mindən çox partlayıcı maddə tapılaraq zərərsizləşdirilib. Amma nəzərə alsaq ki, ANAMA həmin ərazilərə hazırda sertifikat vermir. O zaman ortaya belə bir nəticə çıxır. Sülhməramlılar məhz özlərinin təhlükəsiz hərəkəti üçün əraziləri tez bir zamanda mina və partlamamış mərmilərdən təmizləməyə çalışır. Rusiya sülhməramlı qüvvələrinin mühəndis bölmələri tərəfindən təmizlənmiş ərazilər gələcəkdə mülki əhalinin istifadəsi üçün təhvil veriləcəksə, o zaman ANAMA tərəfindən humanitar mina təmizləmə fəaliyyəti çərçivəsində milli və beynəlxalq mina təmizləmə standartlarına uyğun şəkildə bu ərazilərin yoxlanması, daha sonra keyfiyyət yoxlanması fəaliyyəti həyata keçiriləcək. Səbinə Sərkarova bildirdi ki, ANAMA yalnız bundan sonra həmin ərazilərin təhlükəsizliyinə qarant verə biləcək. Daha sonra isə qeyd olunmuş ərazilərin mina və partlamamış hərbi sursatlardan tam təmiz olunmasına dair zəmanət sertifikatı ilə yerli icra hakimiyyəti orqanına, sifarişçiyə və ya son istifadəçiyə təhvil veriləcək. Onu da qeyd edək ki, humanitar mina təmizləmə prosesində əsas güc əhalinin ilkin köçürüləcəyi ərazilərə verilir. Yəqin ki, tez bir zamanda ərazilərimiz tam təhlükəsiz vəziyyətə gətirilərək köçürülmə prosesinə başlanılacaq. Kamal Hüseynli, Space.